et alanda şehir diyen. Sırpı yığaq, moruq dərək, çıbıqda şiç, çabab verək. Meyvə seçəndə mahnı oxuyan. Almanı yaptım, karada qaldı sana. Müğənni Əlikram Bayramov bağımızın bu dəfəki sahibi oldu. Bugün qonaqlar dört parmaq evə girəcəklər. Aygün Şükürova bağa nə gətirdi? Tədarüklü gəlmisən. Mövsümə uyğun. Gəl. Bəs Kəbir niyə bağdan qaçmağa çalışdı? Ayşələ, mən... Ateşi gəlim. Bismillah. Oxudular. Parodiyalar etdilər. Atam sən, canım sən, mən sənə qurban. Kebabdan yedilər, deyib güldülər. Sonunda da bu əyləncə Rəvana yaman baha başa gəldi. Bax havası, bazar günü, saat 10-da, Xəzərdə.